Nəzərə alaq ki, vətən torpağını işğaldan o kasıb adamların uşaqları azad etdi. Yetim yesir, bax onlar azad elədilər. O deyək ki, Ponçik nazir uşaqları, deyək vəzifədə olanların uşaqları azad eləmədi. Ona görə aparılan siyasətlər olmalıdır ki, deyək ki, bu şəhid ailəsinə, qazilərə, sadə insanlara yönəlik siyasət olmalıdır. Dəyərli izləyicilər, Kanal 10-un efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayevdir. Elşad bəy, xoş gördük sizi. Xoş gördük Şamil bəy, sizi də tamaşaçılarınızı da salamlayıram. Təşəkkür edirəm Elşad bəy. Elşad bəy, bilirsiniz ki, noyabrın 26-sında Soçi görüşündə hər üç ölkənin Azərbaycan, Rusiya, Ermənistan dövlət başçılarının razılığı ilə kommunikasiya xətləri açılmalı idi. Bununla bağlı da baş nazir müavinlərinin görüşü nəzərdə tutulmuşdu. Bu görüş baş tutsa da ancaq həmin görüşdə razılaşmalar əldə olunmadı. Demək olar bir nəticə yoxdur ortada. Baxın, bundan sonra da Ermənistan və Azərbaycan xarici işlər nazirləri İsveçrədə görüşməli idi. Bu görüşün ləğv olunması barədə məlumat yayılıb. Bu maraqlıdır. Brüssel səfərindən öncə Putin bu görüşü təşkil etdi, ancaq nəzərə alınan razılaşmaların heç biri əməl olunmur. Sizcə nə baş verir? Niyə Ermənistan bu razılaşmaya əməl etmək istəmir? Avropa İttifaqının prezidenti dövrəyə girmişdi. Brüsseldə görüş təşkil etmişdi. Həm Azərbaycan prezidenti, həm Ermənistan baş nazir razılaşmışdı bu görüşə və Putin təşəbbüsü əldən verməmək üçün dərhal Soçi görüşünün keçirilməsini reallaşdırdı və Soçi görüşünün keçirilməsində də, o prosesdə də açıq-açıq görünür. Görünürsə, prezidentin özü də açıq dedi ki, delimitasiya, demarkasiya problemləri biz istəyirik həll olunsun, eyni zamanda kommunikasiya xətlərinin açılması həll olunsun. Bununla bağlı ümumi bir bəyanat imzalandı, ümumi razılığa gəlindi ki, dekabr ayının 1-də hökumət başçılarının müavinləri, yəni başnazir müavinləri əvvəlki heyətdə toplaşsınlar və müəyyən işlər görsünlər, yəqin ki, bir cədvəl müəyyən olunsun, planlaşdırılsın, hansı müddətdə hansı işlər görüləcək. Azərbaycan cəmiyyətində də müəyyən qədər belə inam yaradılmış ki, artıq Ermənistan haqq yoluna gəlir. Mənim proqnozum var, mən açıq dedim ki, mən ermənilərə inanmıram, Paşinyana heç inanmıram və proqnoz gözünü doğrultdu. Və bildiyiniz kimi görüş zamanı ermənilərin baş naziri müəyyən bəhanələr gətirdi. Gəh dedi, Azərbaycan kommunikasiya xətlərinin açılması əvəzindən dəhlizdir. Gəh bir başqa bir bəhanələr gətirdi. Amma əsas məsələ odur ki, bu görülən işləri poza bildi Ermənistan tərəfi. Bundan sonraki müddətdə də belə olacaq. Biz açıq bir şeyi bilməliyik ki, Ermənistanın nə hakimiyyəti, nə müxalifəti, nə onun diasporası. Bu, yaxın müddətdə danışıqlar yolu ilə, istər delimitasiya, demarkasiya məsələləri olsun, istər sülh sazişi məsələsi olsun, istər dəhlizin açılması məsələsi olsun, buna razılıq verməyəcəklər. İndiki halda Paşinyan buna hazır deyil. Çünki bilir, əgər razılıq versə, əgər hər hansı bir sənədə, ciddi sənədə imza atsa, dərhal onu xain edəcəklər. Ona qarşı bir ciddi təzyiq olacaq. Və hakimiyyətini qorumaq üçün bir tərəfdən Paşinyan bu addım atır, yəni vaxtı uzadır. Zaman keçsin, müəyyən qədər revanş zəhvar olur, yəni gücləndirsin, buna qarşı hücumları səngitsin. Eyni zamanda da bu kənar təsirlər var ki, kənar qüvvələr var ki, bunlar da müəyyən qədər maliyyə yardımı alsın. Bilirsiniz, Avropa İttifaqı 2,6 milyard Ermənistan maliyyə yardımı ayırmaqla bağlı bəyanat verib və bunlar açıq-açıq həm də Putinə hörmətsizlik nümayiş etdirdi Ermənistan. İndiki halda bizim Ermənistanla danışmağa bir şeyimiz yoxdur. Azərbaycan qarantör ölkə kimi Putin qarşısında məsələni qaldırmalıdır, Rusiya qarşısında məsələni qaldırmalıdır. Bilirsiniz, dərhal sonra Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğanla da Putin arasında müəyyən qədər danışıqlar oldu. Eyni zamanda həm də bu münaqişə məsələsi, Qarabağ məsələsi müzakirə oldu. Yəni biz bu reallıqlar var, bu reallığı bilməliyik ki, Ermənistan vaxt uzatmağa çalışır, Ermənistan prosesi ləngidir. Bütün bunlara baxınaraq Azərbaycan təmkinli davranmalıdır, Azərbaycan faktiki əməl iş görməlidir. Bununla bağlı da kommunikasiya xətlərinin açılması ilə bağlı, dəhlizin açılması ilə bağlı artıq təməl qoyma mərasimi keçirilib və Paul Goblin bir münaqişə ilə bağlı bir mövqeyi var.
Mövqüd ondan ibarətdir. Deyir ki, bu münaqişənin həlli 3 istiqamətdə ola bilər. Birinci, tərəflərdən biri qeyd şərtsiz qalib gələ bilər. Heç kəs heç nəyə baxmadan. İkinci tərəf elədir ki, vasitəçilər müəyyən qədər təzyiq edə bilərlər, müəyyən qədər təsir edib məsələni həll edirlər. Üçüncü tərəflər bir-birinə güzəştə gedə bilər. Ermənistan bunun heç birinə hazır deyil və Ermənistanın rəhbərliyi açıq-aşkar göstərir ki, bunlar Rusiyanın təklif elədiyi varianta da hazır deyil və bunlar daha çox vaxt qazanır, həm də eyni zamanda Rusiya istənilən vaxt satmağa hazır olduğu nümayiş edətdirir. ATƏT-in Minsk qrupunu bu prosesi qoşmaq istəyir. ATƏT-in Minsk qrupu da, bax, mən Yaşad Müsəyib, 1996-cı ildə demişim, indi deyirəm pataqlıq. ATƏT-in Minsk qrupu vasitəsini heç həll etmək olmaz. Bəs bu halda Ermənistan razılaşmalara əməl etmədiyi halda dekabrın 15-də Brüsseldə Azərbaycan və Ermənistan dövlət başçılarının görüşündən gözləntiniz nə olacaq? Yəni bir gözləntiniz varmı? Çünki deyirsiniz ki, Ermənistana heç öyə inanmaq olmaz. Yenə də açıq deyirəm ki, bu görüşdən ciddi mən heç nə gözləmirəm. Bu sıradan bir görüşdür. Azərbaycan buna imtina edə bilməzdi. Azərbaycan da Avropanın bir tərkib hissəsidir. Belə təklif varsa da, baxmayaraq ki, Avropa İttifaqı ikili standartdan yanaşıb, Azərbaycana işğal olunmuş, Azərbaycana əhalisi qətlə yetirilmiş, Azərbaycana 150 milyon ayırmaq barədə bəyanat verir, Ermənistana 2,6 milyard. Bu görüşdən imtina edə bilməz Azərbaycan, çünki bu da Avropanın bir hissəsidir. Amma ciddi, dərin heç nə gözləmirəm mən. Avropa dövlətlərin böyük əksəriyyəti hadisələri ikili standartdan yanaşıb, ermənipərəst mövqe ilə seçiliblər bunlar. Ermənistan da bu bölgədə açığı perspektivi yoxdur, perspektivi olmayacaq. Ermənistan əhalisi ölkədən qaçır. Yalnız Rusiyadan bu ilin birinci yarısında 20 milyon erməni vətəndaşlığı alıb. Daha 30 milyon erməninin Rusiya vətəndaşlığı alacağı gözlənilir. Böyle təqrib, üzr istəyirəm, 30 min. Bu da təqribən 50 min edir. Eləcə də başqa ölkələrə ermənilər qaçıb gedir. Bütün buna baxmaraq ermənilər hikayələrindən əl çəkmir, qərb dairələri, eləcə də Rusiyanın dairələri, bunlar da Ermənistanı müdafiə eləməkdən əl çəkmir. Yəni biz bu reallığı bilirik, Azərbaycan dayanmadan addımlarını atmalıdır. Aşqabad görüşü oldu, Aşqabadda Transxəzər layihəsinin gerçəkləşdirmək istiqamətində bir addım atıldı. Bildiyiniz kimi Türkmənistan qazı İran vasitəsilə Azərbaycana gələcək və buradan Avropaya nəql olunacaq. Bu da ciddi addımdır, biz bu addımları atmalıyıq. Eyni zamanda biz tikinti, quraşdırma işlərimizi həyata keçirməli, insanlarımızın köçürülməsini reallaşdırmalıyıq. Bir də bizim məcburi köçkünlərin öz yurt yuvalarına qayıtması üçün, məsələn, Xankəndidə yer var Azərbaycanlılar, Xocalı olsun, digər yerlər olsun. Bu istiqamətdə biz hər tərəfli hücum istiqamətində hərəkət etməliyik, hücum taktikasında hərəkət etməliyik. Məsəl üçün, BMT-nin Azərbaycan nümayəndəliyi var. Qaçqınlar üzrə nümayəndələri bunun qarşısında, Rusiya səfirliyi qarşısında, digər yerlərdə bizim bu deputatlar var, bax bu bölgədən olan digər deyək ki, aparıcı adamlar var. Bunlar bu istiqamətdə fəaliyyət təşkil etməlidir. Yer gəldə etiraz aksiyalar keçirməlidir ki, insanlarımız qayıtsın. Biz özümüzdəki məskunlaşma barədə ciddi fikirləşməliyik. Elşad bəy, baxın, Rusiya bu görüşü Brüssel görüşündən öncə ortaya demək olar saldı. Çünki noyabrın 9-da görüş olmalıydı. Görüş təxirə düşdü. Sonradan 16 noyabr hadisələri baş verdi. Böyük bir Ermənistanın təxribatı oldu. Bu arada noyabrın 26-da Rusiya-Soçi görüşünü müəyyən etdi. Amma bir vasitəçiliyi bir nəticə vermirsə, biz nə vaxta dək Rusiyanın vasitəsiliyinlə davam etməliyik bu prosesi. Bu prosesdə Azərbaycan, Ermənistan özünün birbaşa danışıqları mümkün olmayacaq mı yəni? Ermənistan buna da hazır deyir, təəssüf olsun ki, mən baxıram son vaxtlar, mən 1-2 nəfər ermənilərin içərisində də ki, pragmatik düşünən adamlar var ki, bunlara deyir ki, özləri danışmalıdır. Paul Gogol da deyir ki, özləri danışsa, razılığa gəl bilər, yəni verdiyi 3 variantdan biri odur. Amma ermənilər buna nə millət olaraq hazır deyil, nə dövlət olaraq, nə hakimiyyəti, müxalifəti, nə diasporası buna hazır deyil. Və bu bir layihədir, mən həmişə deyirəm ki, uzun müddətli bir layihədir, bu layihə artıq ifasa uğruyur. Ona görə Azərbaycan özünü Türk dünyasının bir parçası kimi aparmalıdır. Və burada da məsələ xeyir dərəcədə dəyişir. Artıq o layihə, o plan, ermənilərin burada dövlət qurması, böyük Ermənistan yaratma kulyası ifasa uğruyub və Azərbaycan burada möhkəmlənməlidir, addımları Türkiyə ilə birgə möhkəmlənməlidir. Həmişə deyirəm mən, biz Şuşada Türk qarnizonunu yerləşdirməliyik, Türkiyənin konsulluğu
yerleşmelidir, açılmalıdır. Paraya olarak biz bilirsiniz ki ordu qurucuğunda Türkiye'ye yakın əlaqe deyil, münasibet deyil. Her ay, iki aydan bir təlimler keçirilir. Bunun özü de bir təzyiq vasitəsidir. Azərbaycan ölkənin daxilində də əmin amanlıq yaratmalıdır, əhaliyə yönelik bir pozitif siyaset həyata keçirməlidir. Bu bahalıqdır, qiymət artımıdır, insanlara karşı bu zoraki davranışlardır, pensiyaların kəsilməsidir, 50 dərəcələrin kəsilməsidir. Bunlar götürülməlidir. Biz ölkənin daxilində bir sabitlik yaratmalıyıq. Azərbaycan vətəndaşının özünün gücü olmasına çalışmalıyıq və nəticə itibarilə yer gəldi, biz müharibədən də qaçmamalıyıq. Və Ermənistan da çox açıq bilsin ki, biz bir qram, bir qarış torpağımızdan geri çəkilməyirik. Qazanan yani, kəndlər var. Bunlar Rusların dediği o deyirlər, hərbi xəritə var. Hərbi xəritəyə görə tərtəmiz Azərbaycan ərazisidir. Oradan da strateji xətti, Gürcüstan-Ermənistan arasında dəmir yolu, avtomobil yolu, qaz xətti keçir. Deyir ki, Naxçıvan tərəfdə, Kərik tərəfdə onu kimi, Zəngəzur öz tərəfdə belədir. Mən Zəngəzur məsələsini həmişə toxunuram. Çünki mən baxıram, bizim deyək siyasətçilər var, partiya sədrləri var. Yenə də deyirlər ki, Xankəndi qalıb nəyə görə Zəngəzurun üstə düşürük. Xankəndə bizi qoymurlarsa, biz Zəngəzurda irəliləməliyik. Veya Qazaq tərəfdə irəliləməliyik. Gədəbəy tərəfdə irəliləməliyik. Bu qədər belə geri zəkalı düşünmək olmaz. Vətən torpağı da hamısı. Hansı istiqamətdə biz irəli getmək gücümüz varsa da, irəli gedə bilirsə o istiqamətdə irəli getməli. Təbii ki, nə Xankəndindən keçirir, nə Xocalıdan keçirir, nə digər yerdən. Nəzərə alaq ki, onlar Azərbaycanın hakimiyyət dediyi kimi, orada Azərbaycanın rəsmi olaraq deyək ki, ərazi hesab olunsa da, suveren bizim hüquqlarımız keçmir orada, orada erməni qanunları keçir. Ermənilər ora deyək ki, istədiklərini gətirirlər, istədiklərini aparırlar. Ona görə bizim o problemimiz hələ qalır. Azərbaycan o təqribən 15%-lik yerin azad eləməsi üçün də ardıcıl addımlar atmalıdır. Elşad bəy, bu Qarabağla bağlı düzgün siyasət aparmaq üçün vətəndaşa qarşı bir ümumiyyətlə bir pozitiv siyasət yürütməyi nəzərə çatdırdınız ki, dövlət vətəndaşlara qarşı pozitiv siyasət yürütməlidir, insanların nifa halını yaxşılaşdırmalıdır. Amma bir neçə gün öncə baş verənlər, məsələ bilirsiniz ki, dekabrın 1-də Fəvvarələr meydanında bir qrup insan Qarabağ qazisi Salih Rüstəmliyə azadlıq tələbi ilə aksiya keçirildi. Burada polis zorakılığı mətbuatda yayılan videolardan aydın görsənir. Bu halda bu pozitiv siyasətdən danışmaq olarmı? Ümumiyyətlə, başqa bir sahələrdə də, məsələ elə pensiyaların kəsilməsini vurguladınız, bir sıra problemləri qeyd etdiniz. Nəzərə alaq ki, vətən torpağını işğaldan o kasıb adamların uşaqları azad etdilər. Yetim yesir, bax, onlar azad elədilər. O deyək ki, Ponçik nazir uşaqları, deyək vəzifədə olanların uşaqları azad eləmədi. Ona görə aparılan siyasətlər olmalıdır ki, deyək ki, bu şəhid ailəsinə, qazilərə, sadə insanlara yönəlik siyasət olmalıdır. İkinci məsələdən, deyək ki, mitin keçirmək, piket keçirmək, bunlar insanların hüquqlarıdır. İnsan hüquqlarına hörmətlə yanaşmaq lazımdır. Bu, dünyanın hər yerində mitin, piket keçirdi, burada qeyri-adi heç nə yoxdur. İnsanların bu hüquqları var, keçirməlidir. İndi maraqlı bir məsələdir ki, zamanıydı mı o tədbirin o gündə keçirilməsi? Məsələn, insanlarımız müəyyən fərqli fikir var, deyək ki, şəhidlərimizi biz dəfn edirik həmin gün. Yox, ondan bir gün sonra keçirsə də olar. Olsun, lap bir gün sonra keçirsəydi. Söhbət ondan gedir, heç kəsə haqq, hüquq verilməyib ki, etiraz aksiyasına çıxan adamı tutub, o günə salasan, döyəsən, başını gözünü dağıdasan. Erməniləri biz əsir tutmuşuq, o günə salmışıq biz. Yox, öz insanımıza qarşı nə bu qədər qəddar olmalıyıq? Nə qərəzli olmalıdır? Eyni zamanda hesab edirəm, Tofiq deyək ki, Yaquqluya qarşı bu hərəkət edən adamlar bir təxribatla məşğuldur. Ayın 15-də dövlət rəhbərlərinin deyək, görüş keçirir Brüsseldə. Təsəvvür ermənilər gəlib çıxıb deyəcək ki, bax deyək ki, bu döyülən adamlar bunlar müxalifətçidir. Biz də getdi Azərbaycan hakimiyyətinə müxalifət olunur, belə bizi döyəcəklər. Eşidirsiniz? Bax, bu da bir, bu da bir təxribatın bir yoludur ki, Azərbaycan hakimiyyəti nədir, deyir, o vaxtı bu rəhməti baba Pünhan deyirdi, Dubinqası əlindədir, döyər səni qoduq kimi. İndi bu belə şey olmaz axı. Elə kim etiraz elədi, bunu Dubinqana alıb, təpəsindən vurub, başını yar, gözünü qaralt. Olma, biz bir dəfəli öyrənməliyik. Əgər hüquqi dövlət istəsə də, hüquqi dövlət qurmaq istəyirsə də, insanların hüquqlarına da hörmətlə yanaşmalıdır. Burada ayrı məsələlər də var ki, Azərbaycanın bu gərgin vəziyyətində Azərbaycan istəməyən ayrı-ayrı qüvvələr var. Bunlar təhlükəli addımlar atacaqlar. Bu müəyyən qədər ölkə daxilində gərginlik olacaq. Amma bir də var, insanların da bir hüquqları var. Bu hüquqları da hörmətlə yanaşmaq lazım. Yenə deyirəm, deyək ki, fərqli mövqe ola bilər, razılaşmaya bilərsən. Amma bu demək deyil ki, insana vurub gözünü çıxardasın.
Yeri gelmişken diyeyim ki bu hadiseleri hem bundan önce bilirsiniz ki Noyabr'ın 30'unda Qaraheybət poligonunda helikopter qəzaya düşdü. 14 hərbçimiz şəhid oldu. Həm bu hadisəni, həm də dekabrın 1-də keçirilən aksiyanı Rusiyanın təxribatı hesab edənlər var ki, bu ölkədə Rusiya meyilli qüvvələrin belə ifadə edirlər ki, 5-ci kolonun təxribatıdır. Siz bu fikirlərlə nə dərəcədə razılaşırsınız? Azərbaycanda Rusiyanın 5-ci kolonu var, aydındır. Rusiyada Azərbaycanın daxilində müəyyən qədər gərgin olmasına maraqlıdır. Eyni zamanda Qərbin müəyyən dairələri var ki, bax, bunlar da Azərbaycanın daxilində gərgin olmanda maraqlıdır və bunlar ermənipərəst mövqedə dururlar. Və Azərbaycan deyək ki, müəyyən qism var, bu siyasi qüvvələr var ki, bunlar bir tərəfi deyir, o bir tərəfi demir. Və yaxud da İranı, bir arada bir qismində var İranı müdafiə edənlərdir. Biz Azərbaycanın daxilində gərginlik yaradan kim varsa da onun əleyhinə olmalıyıq. Bu Rusiya da ola bilər, Qərbin müəyyən dairələri də ola bilər, deyək ki, Cənubdan İran da ola bilər və yaxud başqası da ola bilər. İndi burada deyək ki, Brüssel görüşünlə bağlı cürbəcür variantlar var. Yəni əlimizdə deyək ki, konkret bir fakt yoxdur, deyək ki, bu səbəbə görə. Amma deyək ki, vertolyot qəzası oldu. Vertolyot qəzasında həlak olanlara Allah rəhmət eləsin. Amin. Onlar da şəhidlərimizdir bizim. Təbii ki, ağır itkidir. Böyük itkidir. Çünki biz abitə hazırlamaq üçün illər lazımdır. Burada da deyək ki, mən baxıram fərqli deyək ki, mövqelər səsən. Bir qism deyir ki, ümumiyyətlə hamı hər şey şuna sol. Deyək ki, elə bilmən ki, bunu heç ömründə vertolyot görmür, bilmir nədir. Deyir ki, 3000 metrdən düşdü, o da 2 nəfər sağ qaldı. Mən desantda qulluq eləmişəm. Bir deyək, paraşütdən tullanılır 800 metrdən, 1000 metrdən. Hansı 3000 metrdən? Vertolyot niyə qaldı 3000 metrdən? Aşağı ilə gəlir də, poligona gəlir. Bu deyək, 100 metrdən, 150 metrdən düşəndə bir nəfər, 2 nəfər sağ qala bilər. 3000 metrdən düşəndə adam sağ qala bilməz. Bununla bağlı da deyək ki, verilən açıqlamalar var, bu açıqlamalar yetərli deyil. Əvvələn informasiyanı gizlətmək olmaz. İkinci də bəri başdan demək olmaz, buna kənar təsir yoxdur. Kim nə bilir? Çox əminliklə bu Dövlət Sərhəd Xidmətinin rəisi üçün bu ifadə edir ki, kənar təsir yoxdur. Bu araşdırma aparılmadan dəqiq heç nə demək olmaz ki, bu kənar təsir var, yoxsa yoxdur. Digər tərəfdən biz Qaraqutu niyə Rusiya deyirik? Bu əgər texniki nasazlıq varsa da, deyək ki, bu vertolyot 1008 vertolyotda indi o modifikasiya ediblər. 1017 deyirlər belə, 1008 vertolyotdur, onlar da 24 plus 3, 27 nəfər adam tutur. 1006-lar ondan çox tutur, 1024-lər ondan balacadır. Burada da belədir, əgər Rusiya verilibsə, insanlarımıza haqlı suallar doğru ortaya. Ki, Rusiya istənilən vaxtı o informasiyanı, deyək ki, tərif edə bilər. Obyektiv olmayacaq. Obyektiv olmaya bilər, çünki Rusiya, Ruslara qarşı, Rusiya qarşı bizim insanlarda inam yoxdur. Yəni, bu boyda ölkədə bir texniki imkan yoxdur mu ki, Qaraqutunu özümüz oxuyaq? Yəni, illərlə biz müstəqil dövlətik. Mən həmişə misal çəkirəm, deyirəm, bu ölkədə bir müstəqil ekspertiza yox. Misal, seçki gedirik, biz seçkidə saxtakarlıq edirlər və yaxud da deyirlər, filan evdə saxtadır. Hara gev şikayət edirsən? Ekspertiza institutu direktoru Mərkəzi Seçki Komissiyasının üzvüdür. Kimdən kimə şikayət edirsən? İndi burada da belədir, biz müstəqil dövlətik, bu Qaraqutunu oxumaq üçün, bizim özümüzdə bir texniki şərait yaratmaq mümkün deyilmi? Elə bir biz neft istehsal edirik, neft ixrac edirik. Amma bizim özümüzdə deyək ki, dizel yanacağı yoxdur. Deyək ki, ay 95 benzinin yoxdur. Nə bilim, süper benzin yoxdur. Yəni bunlar bu məsələlər, texniki məsələlər bunu bir ölkə edə bilər axı. Ayrı-ayrı deyək ki, lazımsız işlər görmək əvəzinə. Bu işləri biz görə bilərik. Ona görə deyirəm, biz ölkəmizin daxilində irəliləməliyik, vətəndaşa yönəlik bir pozitiv siyasət aparmaq. Allah rəhmət eləsin, bu adamlar rəhmətə gedir. Şəhid olub bunlar. Bunun təbii ki, yaxınları, qohum-əqrəbası, bundan başqa bütün millət Bunların hansı səbəbdən ölməsi ilə maraqlanır. Bunun da taleyini biz üstə tapışa bilmərik axı. Doğrudur. Eşad bəy, bir məsələyə də toxunmanızı istərdim. Dünən yəqin mətbuatda izlədiniz, sosial şəbəkələrdə video paylaşılmışdı. Əmək və əhalinin sosial müdafiəsi qarşısında Əlillər günü ilə əlaqədar bir qrup insan aksiya keçirirdi. Bu əlil olan insanlar, pensiyası kəsilən insanlar toplaşmışdı ki, onlar öz pensiyalarının haqsız kəsildiyini iddia edirdilər. Baxın, zaman-zaman bu cür aksiyalar ölkədə tez-tez baş verir. Bu əlliyin təyinatından bağlı, əlillik qruplarının alınmasından bağlı, ümumiyyətlə tam pensiyanın kəsilməsindən bağlı. Bu insanlar daha çox bu nazirlikdən, söz gedən nazirlikdən narazılığını ifadə edirlər sosial şəbəkədə də. Əsas bir sosial siyasətə rəhbərlik edən bu nazirlik niyə vətəndaşları bu dərəcədə küçələrə salır?
Yine deyirəm, kütləvi aksiyalar insanların hüququdur. O hüququn əleyhinə getmək olmaz. Bu saxta pensiyalar məsələsi, heç kəs deyil ki, müəyyən dövr ərzində saxta pensiyalar da olub, saxta məlumatlar da olub. Müəyyən olub, o dövlət strukturlarında işləyənlər deyir ki, 6 ay sizin, 6 ay bizim. Bütün biz bunların hamısını görmüşük, hamısını şahid olmuşuq. Amma bir də var ki, göz görə görə adam əlini daxı. Bu qolu kəsik adamın, deyir ki, sənə 6 ay vaxt verim, 6 ay ərzində onun qolu yerində bitəcək. Və yaxud da ki, gözün biri çıxır, və yaxud da ki, ayağının biri yoxdur. Yəni, xeyli dərəcədə bu incidilmə var, süründürmə var, 50 dərəcəsini kəsmə var. Və bu, Rizvan Talıbov var, bu anadan gəlmə 50-dir. Adama deyirlər ki, yoxdur, sən yəni bir 6 ay vaxt. 6 ay nə tərəcə bu adamla gəlib 60 yaş olur. Anadan gəlmə də 50-dir. İndi 60 yaşdan sonra bunun qolu düzələcək, əli düzələcək və yaxud da ki, bir başqa adam olsun. Bu səbəbdən Əhalinin Sosial Müdafiə Nazirliyinə qarşı bir aqressiya var, bir narazılıq var və düşünürəm ki, ümumiyyətlə, Azərbaycan hökuməti insanların bu çörəyini pulu kəsməklə yox, insanlara çörək verməklə məşğul olmalı. Bu, bizim Türkiyədə qardaşlarımız deyir, insanlara iş ver, aş ver. İnsanlara iş ver, aş ver. Çörək kəsmək nə var ki? Çörək istənilən axmaq insanın çörəyini kəsə bilər. Azərbaycan hökuməti fəxr edir ki, biz gömrük rüsumu ilə büdcəni doldurduq. Biz deyək ki, əlillərin pensiyasını kəsməklə büdcəni doldurduq. Biz qiyməti qaldırmaqla büdcəni doldurduq. Bu yanlış siyasətdir, səhv siyasətdir. Dünyanın normal heç bir ölkəsində bu cür üsullarla deyək ki, büdcə formalaşdırmır. Ölkədə bir istehsal olmalıdır, ölkədə bir ixracat olmalıdır. Ölkədə bir dinamik hərəkət olmalıdır, iş adamları şərait yaradılmalıdır. Dünyanın hər yerində belədir ki, iş yerlərini iş adamları açır. Siz də bir verginiz, deməli, miqdarını artırırsınız, iş adamına da pul qazanmağa imkan vermirsiniz. Bir şey olmur. Yəni, bu yanlış siyasətdir. Azərbaycan hökumətinin sosial-iqtisadi sahədə apardığı siyasət yanlış siyasətdir. Və mən hesab edirəm ki, bu dəyişməlidir. Bu olmasa belə bizim büdcəmiz, görürsünüz ki, bir neftin üstə oturmuşuq. Azərbaycan bölgələri işləməlidir, regionlar işləməlidir, regionların əvvələn öz büdcələri olmalıdır. Azərbaycanda yalan məlumat verirlər ki, 14 təhki rayondan başqa qalan hamısı öz-özünü dolandırır. Gözlərin içində qədər adamlar yalan deyir. Biz bu yalan siyasətini adamların gözünün içində baxa-baxa söylənən o qırmızı yalanları son qoymalıyıq. Çox sağ olun, Eşad Bey, təşəkkür edirəm. Sağ olun, mən də sizə təşəkkür edirəm.